Salam dəyərlı izləyicilər, hər birinizi kanalımızda xoş gördük. Bu gün sizlərə 5-ci sinif riyaziyyat dərsliyindən səhifə 30-da yerləşən hasili təxmin etmə mövzusunu izah etmək istəyirəm və mövzüyə keçməzdən öncə sizdən kiçik bir xahişim var. Əgər bu cür videoların dərslərin davamının gəlməyini istəyirsinizsə, kanala abunə olmağı, videoları bəyənərək mənə dəstək olmağı unutmayın. Çox uzatmadan keçək dərsimizə. Dərsimiz hasili təxmin etmədir. Yəni dəqiq yox, təxmini qiymətini hesablamaq üsulları. Bunun üçün iki üsul mövcuddur. Birincisi, ədədləri yuvarlaqlaşdırmaqla. Məsələn, burada 27 vuraq 39 verilib. 27-ni yuvarlaqlaşdırsaq 30-a yuvarlaqlaşdıra bilərik. 39-u isə 40-a yuvarlaqlaşdıra bilərik. Rahat 30-u 40-a vurub 1200 ala bilərik. Digər nümunədə 218-i yuvarlaqlaşdırıb 200-ə götürə bilərik. 100 kimi yuvarlaqlaşdırıblar. 99-u isə yuvarlaqlaşdırıb 100 kimi götürüblər. Vurub cavabı almaq olar. İkinci üsul isə tez şifahi hesablamağa imkan verən ən yaxın vuruqdan istifadə etməkdir. 27-yə ən yaxın şifahi hesablamağa icazə verən vuruq 25-dir, 39-a yaxın isə 40-dır. Vurub cavabı tapa bilərik. Burda 218 olduğu kimi saxlayıblar, çünki 99 ən yaxın 100-ə ən yaxındır və 100-ə vurmaq asandır. Ona görə bunu heç yuvarlaqlaşdırmıyıqlar. İndi keçək bu üsulları biz öz misallarımızda tətbiq edək, görək necə alınır. Nömrə 1. Bir. Birinci suala baxaq. Əvvəlcə hasili müxtəlif üsullarla təxmin edin, sonra dəqiq qiymətlərini tapın, təxmini və dəqiq nəticələri müqayis edin. Öncə təxmin edək. 49 x 45 Yuvarlaqlaşdırma hesablarını istifadə edə bilərik. 49-u 50-yə yuvarlaqlaşdıra bilərik. 45 də yenə 50-yə yuvarlaqlaşdırmaq olar. Vuranda təxminən 2500. İndi dəqiq cavabı tapmaq üçün də kənarda 49-u vururam 45-ə. 9 dəfə 5 45 4 yaddım. 5 defa 4 20 24 4 defa 9 36 3 yadda 16 3 de yadda 19 toplayaq görək bu neçə verir 5 0 1 yadda 12 1 yadda 2205 Gördüğünüz gibi bu şəkildə cavabı aldıq sonrakılara baxaq 21 vuraq 34 21-i 20 kimi Yuvarlaqlaşdıra bilərəm. 34-ü də 30 kimi yuvarlaqlaşdıra bilərəm. Yuvarlaq üsuldən istifadə edirəm mən. Vuranda 600 edir. Dəqiq cavabımızı tapaq. 21 x 34. Siz bu vurma işini ayrı bir vərəqdə də eləyə bilərsiniz ki, qaralama düşməsin. 714. Gördüyünüz kimi dəqiq qiymətlə təxmini qiymət bir-birindən fərqlənənlər, çünki burada Yuvarlaqlaşdırma üsulundan istifadə edirik. 29 x 59. 29-u 30 kimi yuvarlaq götürə bilərik və yaxud dəhəmin yaxın vuruq kimi də fikirləşə bilərik. 59-a isə 60-ı. Təxminən 1800 dəqiq vuruq cavabını tapaq. 29 x 59. 9 dəfə 9 81, 8 yadda. 18 8 də 26. 9 də 5 45. 4 yadda. 2 dəfə 5 10, 4 dəfə 14. Mi 711. Siz bu hesablamaları başqa bir vərəqdə göstərin. 26 x 98. Bu dəfə ən yaxın vuruqdan istifadə eləyəcəm. 26-nı özünü olduğu kimi saxlayıram. 98-ə ən yaxın vuruq kimi 100 yazıram vuranda təxminən 2600 dəqiqə cavabını burax yazaq. 98 x 26. Bunu da kənarda vurdum. 2548 dəqiq cavabımız. İndi isə keçək digər bəndlərində işləyək getək 177 vur 99. Bu dəfə də yaxın vurmadan yaxın vuruqdan istifadə eləyəcəm. 177-ni olduğu kimi saxlayıram, çünki 99-un ən yaxın vuruğu elə 100-dür. Ədəd də 100-ə vurmaq çox asanlıqdır. Ədədin özünü yazırıq, sonuna sıfırları əlavə edirik. Dəkk vurmanı burada yazmayacağam, çox yer aparmasın deyə. Kənarda vərəqdə hesablayıb sonra cavabını bura qeyd eləyək. Cavabımız bizə verir 17523. Ə sonra keçək. 126 x 41. 126-ya ən yaxın yuvarlaq kimi götürə bilərik 100. Onda çox itirmiş oluruq. 100 yox, 125 götürə bilərik rahat vurmağımız üçün. 41-ə də ən yaxın 40-ı götürə bilərik. Bərabərdir. 125-i 40-a vuranda 400, 500, 5000. İndi dəqiq vuraq görək dəqiq cavabımız nə çıxır. Dəqiq cavabımız isə 5166 alındı. Sonrakı çək 67 x 27. Bərabərdir. 67-ni yuvarlaq 70 götürə bilərəm, 27-ni də yuvarlaq 30 götürə bilərəm. Bir-birinə vurduqda 2100 dəqiq vuruq hesablayaq indi. Dəqiq cavabımız isə 1809dur. 9999 * 53. Bu dəfə yaxın vuruqdan istifadə eləyəcəm. 900-ün yaxın vuruğu 1000-dir. 53 is olduğu kimi saxlayıram. Ədədi 1000-ə vuran da sonuna sadəcə 3 sıfır əlavə edirik. Dəqiq vuruq cavabımızı tapaq. Cavabımız 52947 alındı. 99 * 109. Bu dəfə də yaxın vuruqdan istifadə edəcəm. 100 * 109. 100-ə vuran dədədin özünü saxlayıb sonra sıfırlar əlavə edirik. Dəqiq cavabımıza gələk. Dəqiq cavabımız isə 99891-dir. Son bir dənəsi qaldı. 26 x 51. 26-nı ən yaxın vuruq 25, 51-ə ən yaxın vuruq 50, fikirləşirik və vuranda 125 sonunda da 1 0. Dəqiq vuraq indi isə. Dəqiq cavabımız isə 1326 verdirdi. Bu şəkildə. İndi isə keçək ikinci çalışmamıza, nömrə 2. Keçək ikinci çalışmaya. Cədvələ görə məsələni həll edin. Yəni cədvələ diqqət eləyib, burada bizə nə verilib? Şirə qutuları. Şirə qutularının növləri üç növdədir: böyük qutular, orta ölçülü qutular və kiçik qutular. Digər sütunda isə hər bir qutunun millitrlə həcmi verilir, tutumu verilir. Böyük qutular 1900 ml-dir, kiçik ölçülü qutular 255, orta ölçülü qutular isə 780-dir. Ən digərin bir-bir suallara baxaq. Görək bizdən nə tələb olunur. 1. Samirənin ad gününə hər birində 24 kiçik qutu olmaqla 2 yeşik meyvə şirəsi alındı. Hər birində hər birində 24 kiçik qutu olan 2 yeşik Ümumi nə qədər qutu alındığını tapmaq üçün 24-ü vururuq 2-yə, bizə verir 48 qutu. Və bir kiçik qutu da neçə millilitr tutur? 255 ml tutur. Ümumi ad gününə alınan meyvə şirəsinin miqdarını tapmaq üçün kiçik qutunun tutumuna vurduq. Və bu zaman hasili təxmin etməyimiz üçün 48-i ilə 48 kimi saxlayıram. 255-ə yaxın 260 vuruğunu götürürəm. Bunları da kənarda bir-birinə vurub yazsaq, təxminən 12480 ml edilir. Bunu da yuvarlaq şəkildə elə 12 litr kimi götürmək olar. Biz bilirik ki, litrimiz 1 litrimiz 1000 ml-dir. 1000-ə böləndə tam hissəsi 12 qalır. 12-ni götürürük. 480 da onsta yuvarlaqlaşdırılanda 12-ni artıra bilmir. İkincisinə keçək. Hər birində 8 orta ölçülü. Qutu olan neçə yeşik? 3 yeşik. 3ü 8-ə vururam. 24 dənə meyvə şirəsi alınır və orta ölçülüdür. Sonra da 24-ü vururam orta ölçülü meyvə şirələri 780 millidir. İndi gəlim bunu yuvarlaqlaşdıraq. 780-i mən 800 kimi yuvarlaqlaşdırıram, özünə yaxın vuruq kimi. Digər 24-ü isə olduğu kimi saxlayıram. Vuranda təxminən bizə 19200 ml verir. Onda yuvarlaq 19 litr kimi götürə bilərik. Bu arada uşaqlar Təxminən bu şəkildə hasilləri alırıq, amma siz istədiyiniz kimi yuvarlaqlaşdırıx və yaxud istədiyiniz kimi yaxın ədədə də götürə bilərsiniz. Təbii ki, bu 2 dənə üsuldan birinə istifadə etməklə. Mütləq şərt deyil ki, mənim yazdığım kimi yazasınız. Bəlkə sizin ideyanız daha gözəl olar. Üçüncüsünə baxırıq. 1 yerlikdə hər cərgədə 12 dənə olmaqla 8 cərgəlik kiçik ki ki qutu ki var. Hər cərgədə 12 dənə olmaqla 8 cərgə kiçik qutu var. Vurduq 96 kiçik qutu elədi. Bu yeşikdə şirənin ümumi miqdarını təxminən nə qədərdir? 96 kiçik qutu, kiçik qutuların da hər biri 255 ml həcmə malikdir. Daha doğrusu hələ yuvarlaqlaşdırmayaq, altından yuvarlaqlaşdıraq. 96-nı necə götürə bilərik? 96-nı mən 95 kimi götürürəm. Vuraq. 255-i də yaxın vurub 260 kimi götürürəm. Təxminən vuranda bizə 24700 ml verir. Onu da elə 24 kimi götürmək olar, 24 litr kimi, hətta 25 litr kimi də götürmək olar. Sonra keçək 4-cü bəndə. Hansı ifadənin köməyi ilə 12 böyük və 40 kiçik qutudakı şirənin ümumi miqdarını təxmini hesablamaq daha məqsədə uyğundur. 12 dənə böyük, 12 böyük qutuda 1900 ml tutur. Təxminən 12000 ml kimi götürmək olar. 40 dənədə kiçik qutu, kiçik qutuda 255-i 250 kimi yazıblar. Digərində isə 10 vuraq 2040 vuraq 12-ni 10 12 kimi yazıblar. Bunu da həm də 2000 kimi yazıblar. Bu bizə hardasa verəcək 24000, bu bizə verəcək 20000. Bu bizə verəcək 25-i 4-ə vuran da 100 min verəcək bu bizə. Buna verəcək bizə 4 də 3 12, 12000. Bu 10000, bu 12000 verir. Hansımdır daha dəqiq olar, ona qərar verək. Bunu 300 kimi yuvarlaqlaşdırmaq, hətta nə artıq böyütmək deməkdir. Ona görə məncə bu variant düzgün deyil. A variantını mən daha doğru hesabı edirəm. 12 vuraq 2000 + 40 vuraq 255. Yenə də bu mənim fikrimdir. Siz obksi bəndi öz əsaslarınızla əsaslandırıb götürə bilərsiniz. Amma dediyim kimi, eee Onu 10, 12 12-ni 12-yə yuvarlaqlaşdırmaq olar orada problem yoxdur. 1902-ni 2000-ə yuvarlaqlaşdırmaq olar, amma 255-i 300-ə yuvarlaqlaşdırmaq ondan həddən artıq uzaqlaşmaq deməkdir. Mənə görə ona görə bu variantın üzərində qaldım. Doğru variant kimi. Sonra keçək nömrə 3-ə. Bir ailənin aylıq kommunal xərcləri 89 manat komuna Bu arada burada 2 dənə məl var. Mən birini yazdım, siz ikisini yazın. 89 manat. Nəqliyyat. Nəqliyyat tərciləri isə 68 manat manatdır. Bu ailənin illik nəqliyyat və kommunal xərcləri təxminən neçə manatdır? İllik nəqliyyat və kommunal xərcləri. Onda gəlin birinci bunları yuvarlaqlaşdıraq. Bunu 90 kimi, bunu isə 70 kimi yuvarlaqlaşdırıram. 1 ay 1 ay üçün cəmi 90 + 70 = 160 manat xərci var. 1 ildə 12 aydan ibarət olduğuna görə 160-ı vururam 12-yə. 160-ı da 12-yə vuranda biz təxminən nəçə alarıq?